Azərbaycan ordusu Zəngəzur istiqamətində irəliləyib. Bunu Göris icmasının rəhbərinin müavini Menua Hovsepyan bildirib. Onun sözlərinə görə atışma yoxdur. Azərbaycan ordusunun əvvəlki mövqələrinə çəkilməyə məcbur etmək üçün danışıqlar aparılır. Ermənistan Müdafiə Nazirliyindən bildirilib ki, Azərbaycan ordusunun sərhədlərin dəqiqləşdirilməsi çərçivəsində bir istiqamətdə irəlilədiyi müəyyənləşib. Ancaq Azərbaycan ordusunun irəlilədikləri yerdə mühəndis işlərinin görməsinə etiraz edilib və hazırda situasiyanın nizamlanması üçün müzakirələr gedir. Ermənistan Müdafiə Nazirliyi İşxan Asar istiqamətində döyüş getdiyi barədə erməni mediasında yayılan məlumatı təksib edib və sərhəddə heç bir gərginlik olmadığını bildirib. Ermənistan mətbuatı yazıb ki, Vanadzorda xidmət aparan Ermənistan ordusuna həyəcan siqnalı verilib. Erməni birləşmələri təcili Zəngəzur istiqamətinə göndərilir.